Hörmətli klub izləri, xanımlar və cənablar, icazə verin sizin növbəti online SEO forumda salamlayım. Xüsusi karantin rejimin finish xəttinə çatıb və asanlaşmış rejimdə bəzi şirkətlər öz fəaliyyətini davam edirlər, bəzi sahibkarlıq subyektləri əvvəlki olduğu kimi növbə ilə yaxud tam fəaliyyətini dondurub xüsusi qərargahın göstəricilərini gözləyirlər. Kaspi European Club evdə qal şüarına tabi olaraq öz fəaliyyətini onlayn rejimə keçirib. Bildiyiniz kimi biz 75% fəaliyyətimizi onlayn rejimə keçirmişik və bugünkü onlayn SEO forumu da evdən yayımlayırıq. Bizim bugünkü qonağımız Şaiq Mirzəyevdir. Şaiq müəllim Mirzəyev & Partners Legal Firm'ın təsisçisi və baş direktorudur. Şaiq müəllim, xoş gəlmişsiniz. Xoş gəldik, Əmə müəllim. Şaiq müəllim, sual-cavab hissəsində keçməkdən əvvəl mən sizdən xahiş edərdim. Şirkətiniz haqqında danışardınız və özünüz haqqında danışardınız. Çünki siz keçirdiyiniz webinar çox maraq duydu. Şirkətlər və sahibkarlar ümumiyyətlə, gənclər də çox maraqlandılar. İstəyərdim həm özünüz haqqında, həm şirkətiniz haqqında danışardınız. Sonra isə sual-cavab hissəsinə keçərdik. Təşəkkür edirəm, Dilman müəllim. Çox sağ olun dəvətinizə görə. Həqiqətən, bugünkü gündə ümumiyyətlə Azərbaycan sahibkarlıq dəstək fonunda Kaspian Energy Club olaraq həqiqətən çox faydalı işlər görür. Ən azı bizimlə təmasda olmaq, bizim sözlərimizi demək, bir-birimizə öz biznesimizin olan yaranmış problemlərlə, yeniliklərlə, təkliflərlə bölüşmək, bu hamısı ölkə iqtisadiyyatına xidmət edir. Bugünkü koronavirus, COVID-19 pandemiyasını yaşadığımız bir dövrdə də bu tədbirlərin görülməsi bəlkə də bu ən uğurlu və ən ehtiyacımız olan bir məsələdir ki, çünki bugünkü gündə hər bir sahibkarın istər kiçik, istər orta, istər iri biznesinə məşğul olmalı baxmayaraq hamının büyünləri dəstəyə ehtiyacı var. O maddi də dəstək ola bilər, mənəvi dəstək də ola bilər, informasiya dəstək ola bilər, hər hansı bir planların, hər hansı bir normativ hüquqi bazanın əldə edilməsi, öyrənilməsi, hər bir məlumatın, pozitiv faydalı məlumatın əldə edilməsi hər bir sahibkara büyünləri böyük bir dəstəkdir. Mən Şaiq Mirzəyev, Hüquq Məcəl Fəlsifə Doktoru, Mirzəyev & Partners Legal Firm şirkətinin təsisçisi. Eyni zamanda bir neçə şirkətlərin də təsisçiyəm, hansı ki, bu deyək ki, hüquq məsələlərinə birbaşa aidiyyəti var. Vəkillər kollegiyasının üzvü, vəkillik fəaliyyətinə məşğul oluram və daha çox fəaliyyətimin istiqaməti məhz biznesə dəstəkdir. Yəni, bizim şirkətin əsas istiqaməti iş adamlarına, sahibkarlara, hüquqi şəxslərə, ümumiyyətlə biznes sahibkar fəaliyyətlə məşğul olan insanlara, şəxslərə dəstək, yardım göstərməkdir. Təbii ki, şirkətimizin strukturunda məhkəmə bloku var və o məhkəmə bloku da ayrı-ayrı vətəndaşlara da öz hüquqi yardımını göstərir. Bu günləri biz dünya fonunda dəhşətli, bəlkə də bugünkü günə qədər heç kəsin nəzəri baxımından düşünmədiyi və proqnoz və ya risk baxımından bilmədiyi, gözləmədiyi bir hadisə ilə yaşayırıq. Yəni, evdə qal dövlətlər, ölkələrin izolyasiyaya çəkilməsi, vətəndaşların izolyasiyada olması, faktiki olaraq şirkətlər də bu izolyasiya rejimində yaşaması bir çox biznesə mənfi təsirini göstərdi. Yəni, nəzərə alsaq ki, Beynəlxalq Əmək Təşkilatının COVID-19 və iş həyatının verdiyi hesabatına görə təxminən dünya boyu 25 milyon nəfər şəxs bu əmək böhranına görə işsiz qalmaq riski var. Koronavirus pandemiyasının yaratdığı iqtisadi və sosial risk qlobal işsizliyə gətirib çıxarda bilər. Bu hesabatda pandemiyanın əmək bazarının təsirini azaltmaq və onu aradan qaldırmaq üçün görüləcək tədbirlər də açıqlanıb. Təbii ki, bizim ölkədə, dövlət vaxtında və yerində Cənab Prezidentin tapşırma əsasən tədbirlər planı hazırlanıb və mənim də tövsiyəm sahibkarlara ondan ibarətdir ki, həmin o Cənab Prezidentin sərəncamı ilə tanış olsunlar, tədbirlər planı ilə tanış olsunlar, orada kifayət qədər geniş, ayrı-ayrı sahələrdə görüləcək işlər barədə məlumatlar verilib. Bunlar
hamısı ona yönelib ki, ən azı kiçik orta sahibkarlıq fəaliyyətlə məşğul olanlar öz biznesini minimum itkilərlə keçirsinlər. Biz şahidiyik ki, vətəndaşlara da müəyyən dəstək, müəyyən kömək olur və bəyək siz düzgün vurguladınız ki, pandemiyanın biz finişindeyik. Bəli, əsas risk tərəfini, risk hissəsini biz keçirdik və şükürlər olsun ki, Azərbaycan hökumətinin yerində olan qərarların icrası mexanizmi yaradıldı və biz bu günləri az bir, bəlkə də faiz nisbətində cüzi bir itkilərlə bu kulminasiyanı, bu pandemiyanın kulminasiyasını yaşayırıq. Vətəndaşlarımız da sağ olsunlar ki, bunu anladılar. Yəni, bu evdə qal şuarı altında buna əməl elədilər. Yəni, əsas burada problem nədir? Əsas bu pandemiyanın yaratdığı problem nədir? Görürsünüz ki, enerji sərhədlərinin qiyməti kəskin sürətdə düşür. Yəni, hərəkət yoxdur. Sərhədlər bağlıdır. Ölkələr özlərini izolasiya çəkiblər. Beynəlxalq ticarət sistemi pozulubdur. Təbii ki, burada zərərsiz, itkisiz ötüşmə mümkündür. Amma məsələ onun ibarətdir ki, bunun fonunda global proqram, global yol xəritəsi olmalıdır ki, bütün bu pandemiya nəticəsində baş vermiş hadisələrdən minimum itkilərdən çıxar. Və ikinci bir etapımız olacaq, pandemiya, post-pandemiya deyək buna. Post-pandemiya dövründə biz hansı hərəkətləri eləməliyik, hansı tədbirləri görməliyik ki, iqtisadiyyat təzədən yüksəlsin və əvvəlki vəziyyətə normal həyat tərzimizə qayıda bilək. Bizim əsas gördüyümüz planlar preventiv planlarla, tədbirlərlə əlaqədar, mən düşünürəm ki, elə mexanizm yaratmalıyıq ki, bu pandemiyasının əgər gələcəkdə risk olaraq, ehtimal olaraq ikinci, üçüncü dalğası olsa belə, biz artıq ona hazır olmalıyıq. Yəni, mən buna deyərdim, bəlkə də təhlükəsizlik yastıqları ki, avtomatik olaraq bunlar hərəkətə düşsün və artıq biz oturub gözləməyək ki, bu halda biz hansı işləri görməliyik. Yəni, hər bir halda bu biz üçün bir sınav oldu, bir dərs oldu ki, belə bir dünyada belə bir hadisələr baş verə bilər və bunun qarşısını almaq üçün və bu itkilərdən minimum itkilərlə çıxmaq üçün hansı işləri görməliyik. İndi hökumətin, mən dövlətin tədbirlər planını bircə-bircə açıqlamaq istəmirəm, çünki bu geniş mətbuatda var, bunu hər bir sahibkar rahat əldə edə bilər. Amma ümumən, yəni dünya təcrübəsini nəzərə alsaq, görünür ki, kütləvi və qlobal işsizliyin qarşısını almaq üçün, yəni hər bir sahibkar, hər bir təbii dövlət bir neçə vacib məsələləri nəzərə almalıdır. Yəni sosial müdafiənin genişləndirilməsidir. Qısa iş vaxtıdır. Yəni buna hamımız əməl edirik. Ödənişli məzuniyyət, digər təşviqlərlə məşğulluğun qorunmasının dəstək verilməsidir. Biznesin həcmindən asılı olmayan bütün məsələlərdə, yəni mikro, kiçik, orta və iri məsələlərdə maliyyə və vergi dəstəyi vermək, maliyyə və pul siyasətinin tədbirlərinin alınması, iqtisadiyyatın xüsusi sektorları üçün kredit və maliyyə dəstəyini təmin etmək. Bunlar hamısı, yəni cənab prezidentin təsdiq etdiyi sərəncam əsasını təsdiq etdiyi tədbir planında öz əksini tapıb. Bircə-bircə orada göstərilir. Sadəcə burada hamımız bu tədbirlər planı ilə tanış olmalıyıq və mümkün qədər öz xərclərimizi azaltmalıyıq. Yəni, haradasa şəxsən mənim sahibkar kimi gəzinti xərclərim var idisə, mən digər özüm şəxsən özümə nəyisə icazə verirdimsə, nəyisə alış-veriş eləmək, nəyisə haradasa öz istirahətim üçün filan üçün, mən bu xərcləri yəni özüm üçün belə deyək, mümkün qədər indirmişəm. Əlimizdən gələn yəni bu proqramlardan, bu tədbirlər planından savayı bir-birimizə dəstək verməkdir. Yəni, mənim günləri gücüm nəyə çatır? Mən hüquqşünasam, vəkiləm. Məndə iki şirkət var. Məndə plaşyatka var, belə deyək ki, sahibkarlar öz fikrini deyə bilərlər. Ey, hüquq, yəni onu nəzərdə tuturam. Mən günləri hazıram. Nə qədər ki, ölkədə koronavirus pandemiyası rejimi, indi əvvəl xüsusi karantin rejimi, indi şükürlər olsun, yumşalmış rejimdə yaşayırıq və tədricən bu yumşalmaq prosesi davam edəcək və bir müddətdən sonra bu təmiz aradan qaldıracaq. Amma nə qədər ki, bu günləri biz bu rejimdə yaşayırıq, mən təmənnəsiz olaraq, istənilən sahibkara hüquqi xidmət göstərməyə hazıram.
Mən istənilən sahibkarın xidmətləri ilə əlaqədar, onların məhsulları ilə əlaqədar ek hüquqda təmənnasız bir reklam etməyə hazıram. Mən sizin vasitəsilə müraciət edən bir kasvin enerjidə bundan istifadə edə bilər. İstənilən öz məlumatlarınızı, istənilən halda öz elanlarınızı hər bir halda verə bilərsiniz. Bu günləri mənim nömrəm var sizdə, mənim e-maillarım var sizdə. İstənilən sahibkar, istənilən sualla bağlı müraciət edərsiniz. 20-yə yaxın hüquqşünaslar, vəkillər var şirkətdə. Hər bir hüquqşünasın özünün ixtisaslaşdırılmış bir sahəsi var. Yəni ayrı-ayrı, hüququn ayrı-ayrı sahələri üzrə. Biz hazırıq. Yəni bizim əlimizdən nə gəlirsə kömək edirik. Maddi baxımdan da indi bizim cənab prezidentin TAP müraciətindən sonra biz müəyyən məbləği də fonda keçirdik. Ayrı-ayrı vətəndaşlara kömək edirik. Yəni bu vəziyyətdə dövlətin, hökumətin gördüyü tədbirlərlə yanaşı, mən düşünürəm ki, məbləğə və görülən həcminə asılı olmayan kimin gücü nəyə çatırsa onu eləməlidir. Bu halda biz birlikdə, yəni komanda şəklində burada bəli biz qalib gələ bilərik bu pandemiya və təbii ki, hazır olmalıyıq ki, bu pandemiya əgər bir dəfə özünü göstərdirsə, deməli, bunun növbəti dalğası da ola bilər, üçüncü, dördüncü də ola bilər. Yəni, biz ən azı bundan qorxmamalıyıq, sadəcə buna hazır olmalıyıq. Və belə olan halda biz hansı işləri görməliyik? Təbii ki, dövlətin də özündə öz öhdəlikləri var, öz işləri var. Dövlət də hər dəfə haradasa öz büdcəsindən nəyəsə güzəşdə eləməməlidir, elə bilmir. Biz gözləməməliyik ki, elə bizə davamlı şəkildə bizə kömək olmalıdır, dəstək olmalıdır. Risk, daha çox risk altında olan sahibkarlıq fəaliyyətində, biznes fəaliyyətini deyirəm. Orada dövlətin daha çox dəstək olur. Kim ki, daha çox, deyək ki, az əziyyət çəkib, təbii ki, o sahibkarlığa da ona uyğun dəstək olur. Amma sevindirici hal odur ki, bizim Nazirlər Kabineti, bizim hökumət həqiqətən çox yerində. Yerində və vaxtında tədbirləri gördü. Ən azı təcrübəyə baxsaq, inhaq təcrübəyə baxsaq, izləşir ki, Avropa ölkələrində nə baş verdi və hansı zərərlə, hansı problemlərlə üzləşdirlər, hansı ki, bu günləri çox ağır qarşısını almaq məcburiyyətində qalıblar və nə qədər itkilərlə getdi. Bu bizim üçün sevinici haldır ki, biz bunu, biz ölkəmizdə, biz dövlətimizdə bunu yaşamadıq. Mən bir şeyi də qeyd eləmək istəyirəm. Həqiqətən dövlətimiz göstərdi ki, vətəndaşın, insanın həyat və sağlamlığı hər şeydən üstündür. İqtisadiyyatdan da üstündür, başqa məsələlərdən üstündür. Yəni, bizim ölkə, bizim dövlət, dövlətin rəhbəri, cənab prezident bəyan etdi ki, insanın, vətəndaşın həyat və sağlamlığı birinci növbədir. Birinci, biz dövlətdə, öz cəmiyyətimizdə, öz ölkəmizdə insanların əhalinin sağlamlığını düşünməliyik, təmin etməliyik. Ondan sonra həmin o əhalin hesabına, həmin o resursun hesabına, potensialımızın hesabına iqtisadiyyatımızı da vururuq, davam edirik və bundan da yaxşı nailiyyətlərə də nail ola bilərik. Ola bizim mən çox danışdım Timonlara. Yox, ətraflı bir neçə suala cavab verdiniz. Ona görə təşəkkürümü bildirirəm. Amma adətən mən şirkətlərdən soruşuram ki, hökumətdən nə gözləntiləri var idi və əldə edə bildilərmi? Sizə başqa cür bu sualı vermək istəyirəm, çünki sizin fəaliyyətiniz daha genişdir. Əslində, bütün iqtisadiyyatın sektorlarında nümayəndələrlə siz ünsiyyətdəsiniz. Mən ilk öncə minnətdaram bizim hökumətə, hörmətli prezidentimiz İlham Əliyev cənablarına. Çünki onlar o sahibkarlığa göstərdiyi dəstək və ümumiyyətlə əhaliyə göstərdiyi dəstək bu çətin zamanda çox vacib idi və çox, həqiqətən mən sizin sözlərinizlə qüvvə olaraq deyirəm ki, həqiqətən çox belə operativ oldu. Operativ oldu və çox minnətdarlığımı bildirirəm həm Caspian European Club-ın üzvlərindən adından, həm şəxsən öz adımdan. Və mən istəyərdim sizinlə, bilirsiniz hansı məsələ barədə danışım. Bu yaxın 5 il ərzində, post pandemiya periodunda biz hansı addımları atmalıyıq ki, iqtisadiyyatın əvvəlki templərini qaytara bilək, daha da aktiv olaq və ümumiyyətlə başqa istiqamətlərdə də pozisiyalarımızı itirməyək. Və bu barədə istəyərdim sizlə danışaq. Təşəkkürəm, Tevan Əb, suala görə, sözlərinizə görə. Bilirsiniz, mən hüquqşünas kimi, sahibkar kimi belə düşünürəm.
Ümumiyyətlə, dövlətin bildiyiniz kimi yol xəritəsi var. Yəni, model olaraq yol xəritəsi həqiqətən unikal bir sənəddir. Dövlət və onun dövlətin rəhbəri, cənab prezident bəyan edib ki, biz daha çox qeyri-neft sektoruna üstünlük verməliyik. Və bu həqiqətdə də öz əksini tapır ki, görürük ki, bu günləri enerji sərvətləri, ümumiyyətlə, neftin kəskin qiymət düşmək bunun göstəricisidir ki, həqiqətən biz ölkə iqtisadiyyatını daha çox qeyri-neft sektorunun üzərində qurmalıyıq və buna doğru getməliyik. Son üzümüzə gələn 5 ildə, yəni 2025-ci ildə nəzərdə tutursunuz, yəni başladığımız islahatları davam etmək. Bu bir mənalı. Ayrı-ayrı sahələr üzrə, ayrı-ayrı biznes sahələri üzrə, ayrı-ayrı başladığımız islahatları bunu davam etmək, bunu yarı yolda qurmaq təbii ki, olmaz. Qeyri-neft sektorunu gücləndirmək, kənd təsərrüfat sektorunu gücləndirmək. Bizdə ölkədə potensial var. Turizm sahəsini gücləndirmək, ölkədə potensial var. İstehsalatı gücləndirmək, ölkədə potensial var. Həm resurs baxımından, həm insanlı resursu baxımından, həm sərvətlər baxımından, həm şərait baxımından. Ölkənin hər bir regionuna xüsusi olaraq, hər bir rayonun, Azərbaycan bir bölgəsinin xüsusi olaraq onun unikallığına görə, spesifikasına görə, xarakterinə görə orada biznesi inkişaf elətdirmək. Elə region var ki, o anadan gəlmə, yəni hazırdır turizm sektor üçün. Elə bölgə var ki, hazırdır taxıl üçün. Elə region var ki, hazırdır baxçaçılıq məhsulları üçün. Yəni, bu öyrənilməlidir. Yerli qurumlar bundan, hər bir quruma mənimlə gəlir ki, onlar bir öz rayonu üçün bir yol xəritəsi, bir proqram hazırlamalıdır, tədbir planı hazırlamalıdır ki, onlar öz rayonun iqtisadiyyatını necə görürlər? Zərəri nədir, mənfəəti nədir, plus nədir, minus nədir? Nə effektiv ola bilər? Yəni, hər bir insanı Azərbaycan əhalinin faydalı işləyə bilən vətəndaşı əməyə cəlb olunmalıdır. Bizim xalq həqiqətən, bunu mən demirəm, bunu dünya yazıçıları deyir, bacarıqlı xalqdır. Biz ticarətdə möhkəmlik, biz işləməyi bacarırıq. Bizim sahibkarın narahat edən məsələlər bürokratiyadır, korrupsiyadır, bu əngəllərdir, məmur əngəlləridir. Sahibkarın belə bir problemi olmur axı. Yaxşı olardı ki, biz Azərbaycanda nail olaq ucuz kreditlərin əldə olunmasına. Yəni, bir gün sahibkar gedir bankdan biznes krediti deyək götürür 18-19%-ə razılaşın ki, bu çox yüksəkdir. Güman edirəm ki, bundan sonra da mərkəzi bank başda olmaqla ucuz pul mənbə vəsaitlərini tapa bilərik və həmin o komersiya banklara paylanıla bilər. Onlar da təbii ki, ucuz pulun üstündə öz gəlirlərini qoyub cəmaata ucuz sata bilər. Əmanətlər vaxtı ilə çox yüksək idi. İndi görürəm ki, izləyirik ki, dollarla əmanətlər düşüb 4-5%-ə, manatla 7-8%-ə. Yəni, ucuz banklar pul alırlarsa, deməli, krizisi də ucuz verə bilərlər. Vaxtı ilə bu əmanətlər də yüksək idi. Təbii ki, yüksək götürdü əmanətin üstünə də bank öz faizini qoyub, yüksək satırdı. Yəni, sahibkara ona biz dövlətin, hükumətin işinlərindədir. Sahibkara əslində qalsa, dövlət heç bir dəstək verin, pul verməməlidir. Dövlətin, hökumətin işi onun ibarəti ki, sahibkar üçün yaxşı qanun bazası yaradır. Qanun bazının icrasını daha çox Milli Məclis tərəfindən, qanunverici orqan tərəfindən qəbul olunur. Nazirlər Kabinetinin bunu icra mexanizmi. Həqiqətən bizdə ölkədə normativ bazalar model olaraq unikaldır. Yəni, sahibkar o qanunlardan real istifadə etmək imkanı olmalıdır. Yəni, kağız üzərində qalmamalıdır. Kifayət qədər qanunlar qəbul olunur, kifayət qədər Nazirlər Kabinetinin qərarları var, kifayət qədər çox faydalı yerində cənab prezident tərəfindən sərəncamlar var. Sadəcə bunları icra olunmalıdır. Yəni, yerində və vaxtında icra olunmalıdır. Bu məhkəmə hüquq sisteminə, məhkəmə sistemi də təbii ki, sahibkarın nəbzini tutmalıdır. Yəni, əgər bir sahibkar illər boyu öz haqqını təmin edə bilmirsə, xarici investor əgər ehtiyat edirsə, Azərbaycana investor qoymaq ki, orada məhkəmədə ehtiyat edir ki, bir haqqı bərpa olunmaz, olmaya bilər, belə bir risk təhlükə. Onda təbii ki, o heç bir sahibkar, heç bir təbii ki, xarici sahibkar burada işləmək istəməyəcək. Cənab prezidentin yeri gəlmişdən keçən il, onda aprel ayının sərəncamda da bu öz əksini tapıb. İndi şükürlər olsun ki, bu islahatlar da
sürətin inkişaf edir. Yəni, mən səmimi deyirəm ki, sahibkarın narahat edən məsələlər nədir? Əgər biz global proqramımızı, başladığımız proqramımızı pozitiv olaraq, müsbət olaraq, yəni həyata keçmək istəyirsə, burada hər bir komponent, hər bir qurum aktiv işləməlidir. Bu saat mexanizm kimi bir şeydir. Əgər saatda mexanizmdə bir detal işləmədirsə, o saat mükəmməl işləməyəcək. Hər bir qurum öz işini vicdancasına lazımı və operativ şəkildə görməlidir. Mən elə gəlir ki, mən elə dediklərim ümumiləşdirsək, tez formasında belədir ki, başladığımız statları başa çatdırmalıyıq, davam eləməliyik, qeyri-neft sektoruna üstünlük verməliyik, sahibkarlara ucuz kredit təşkil eləməliyik, sahibkar bürokratiyayla, korrupsiyayla üzləşməməlidir. Mən elə gəlir ki, bu məsələlərə öz həllini tapsa və tapar inşallah, yəni bir problem olmaz. Və bəzi insanlar evdə qal şüarına tabi olaraq evdədirlər, yaşlı nəsil, gənc nəsil. Mən xahiş edərdim, siz hansısa reseptlə bölüşərdiniz ki, bunlar evdə həm faydalı, həm maraqlı vaxt keçirsinlər. Buyurun. Ən əsas odur ki, səbirli olmaq lazımdır. Evdə qal bizim Azərbaycan kişilərinə səhərdən axşama kimi vərdişkar olmayıblar ki, elə evdə otururum. Mən özüm deyiləyəm sözünüzü, amma bu gələn məsələdir ki, burada insan gələ məsuliyyətini başa düşməlidir. Yəni, burada birinci növbədə məsuliyyətdən söhbət gedir. Məsuliyyət öhdəliyimizdən söhbət gedir ki, biz evdə qalmaq bu kapriz deyil, bu göstəriş deyil, bu insan şuurlu şəkildə bunu başa düşməlidir, anlamalıdır ki, həm özünü, həm yaxınlarını, həm də ətrafını risk altında qoymasın və o nə qədər evdə qalırsa, o pandemiyanın çökməsinə xidmət edir. Əgər biz kütləvi olaraq yenə də əvvəlki qaydada həyat tərzimizi davam eləmək istəyirsə, onda bizi yaxşı nəticələr gözləməyəcək. Yəni, hər bir vətəndaşımız, yetkin yaşına çatmış insan bunu təbii ki, anlamalıdır, başa düşməlidir. O cümlədən sahibkar hansı ki, öhdəliyində yəni bir neçə işçilər var, bir neçə böyük bir kollektiv var və s. və s. Evdə qalmağın da faydaları çoxdur. Yəni, ən azı mən ailəmə daha çox fikir verməli oldum və gördüm ki, nə qədər ailənin içində problemlər var. Uşaqların təhsil edir, onlarla mən daha çox təmasda oldum, gördüm bunların həvəsi nədir, istəyi nədir, biz səhər gedir işə, axşam gəlir, axşam da yorğun olur, vaxtımız olmur. Bu pandemiya dövründə mən öz uşaqlarımı daha yaxından tanımağa başladım. Səmimi deyirəm. İndi, təbii ki, ev şəraitində texnologiya indi imkan verir. İstər sənədin şəklini çəkib göndərmək, istəyir onlayn bilans görüşlər keçirmək, istəyir hansı bir layihə üzərində işləmək, bilməz görsətmək. O fəaliyyət ki, yerində mümkün deyil etmək, yəni yerində xidməti görsənək, onu təbii ki, müəyyən müddətdə biz məhdudur. Amma evdə qalmaqın da özünün də bir faydası oldu ki, mən çox öz gələcəyim üçün, məsəl üçün, özüm sahibkar kimi planlarım barədə düşündüm. Özüm üçün yol xəritəsi, situasiya uyğun olaraq mən bu, nəinki mən, heç bir sahibkar bunu gözləmirdi. Koronavirus, COVID-19 pandemiyasının fəsadını verə biləcəyini gözləmirdi. Ona görə biz bu nəzəri baxımdan özümüz üçün bunu da nəzərə aldıq. Bizə vaxt oldu ki, biz bunu düşünək. Burada mənə elə gəlir ki, artıq insanlarımız, vətəndaşlarımız, sahibkarlarımız bunu həzm elədilər yaxşı mənada və hamı da görür ki, bu artıq yumşalmaya görür. Amma əsas burada məsələ odur ki, biz yəni, çox rahatlaşmayaq, yəni arxayınlaşmayaq ki, bu məsələ artıq bitdi, biz elə əvvəlki həyat tərzində qayda bilərək yoxdur, elə deyil. Çünki bizim bunu daha yaxşı gərək yaxın əməkdaşları və həkimlərimiz daha yaxşı bilir. Hökumət daha yaxşı bilir ki, bunun risk baxımının təhlükəsi dərəcəyi hansı mərhələdədir. Biz isə o bugünkü gündə hökumətin yaratdığı operativ qərargahın və həkimlərimizin tövsiyəsini, qərarlarını qəbul eləməliyik. Yəni, mən hətta sahibkarımıza çağırardım deyib ki, bunu məcburi qaydasında olmasın. Yəni, sadəcə şüurlu şəkildə biz bunu əməliyik. Yəni, biz özümüz
bilərəkdən mövcud olan qaydaları pozmayaq. Belə. Yəni biraz məsuliyyətli olaq. Təşəkkür edirəm və sonda xahiş edərdim Caspian European Club-un üzvlərinə və bu videonu izləyən başqa sahibkarlara müraciət edərdiniz. Bizim Azərbaycan sahibkarı hər biri bir hər il bəlkə də medal alması bir sahibkardır. Yəni ən azı mən sizin klub vasitəsilə tanış olduğum sahibkarlarda o bacarığı görürəm, o həvəsi görürəm, o imkanları görürəm. Çətinliklərə baxmayaraq ruhdan düşmürlər, işləyirlər, çalışırlar, yeni ideyalar təklif edirlər və s. Mən onlara uğurlar. Mən onlara optimist fikirlərdə yaşamaq, qətiyyən pessimist fikirdən düşməmək, bundan sonra da yaxşı olacaq, bundan sonra da güclü olacaq. Biz başı uca biz dedikdə, yəni dövlətimiz və ölkəmiz bu vəziyyətdən çıxır və çıxacaq. Bu krizis dövründə, belə deyək, bu koronavirus COVID-19 pandemiyası bir kriz bir növün deyək, bu krizisdə beynimiz daha yaxşı işləməlidir. Mən əlimdən gələn sizin verilişiniz vasitəsilə sizin vasitənizə bəyan edirəm ki, mən hazıram, istənim halda mənə müraciət edin. Ən ağır belə sənədləşmə, hüquqi audit, hüquqi ekspertiza, hüquqi konsultasiya, təmanas xidmət köçürmə hazıram. Burada bir-birimizə dəstək olaq, bir-birimizə kömək olaq. Hər şeyi hökumətin üstünə yıxmayaq. Yəni, dövlət hökumət lazım olan işləri görür. Biz də lazım işləri görməliyik ki, bir yerdə bu vəziyyətdən çıxaq. Və sağlı olsun, çıxacaq da bu vəziyyətdən. İnşallah. Təşəkkür edirəm Şahib müəllim. Və hər buraxılışın sonunda mən əllərimi spirtləyirəm və sizi də əllərinizi spirtləməyə çağırıram. Və bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun, demək mənim ki, dəvət elədiniz. Çox sağ olun ki, yad edirsiniz. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Minnətdaram sizə. Çox sağ olun, var olun. Təşəkkür edirəm. Və sonda sizə müraciət edərək mən bir daha sizə təşəkkürümü bildirirəm. Bu uzun müddətdə evdə qaldığınız üçün, pozitiv olduğunuz üçün, onun üçün ki, yeni dillər öyrəndiniz, yeni kitablar oxudunuz, filmlərə baxdınız, öz ailənizlə, öz yaxınlarınızla ünsiyyətdə oldunuz və heç bir zaman unutmayın ki, biz birlikdə güclüyük. Növbəti onlayn SEO forumda görüşmək ümidi ilə sizinlə sağollaşıram. Hamınıza uğurlar arzu edirəm. Sağ olun, gələn görüşlərə dək.